Sual vermək çox vacibdir. Azərbaycan xalqına siyasi partiyalar bədbəx dediblər. Bu insanlar gələcəyi görə bilmirlər. Bu insanların bütün beynində olan suallarına cavab verilməlidir ki, bu insanlar hərəkətə keçə bilsin. Əgər bir insanın beynində o sual qalacaqsa, o hərəkətə keçməyəcək. Ona görə suallar çox vacibdir. O insanlar özləri də gedib cəmiyyətin içinə girirlər. Orda o suallarla müzakirələr, o suallarla bizə qayıdırlar. Yəni biz sual verən insanları həvəssiz sağlamıyaq, tam əksinə. Biz təbliğ edirik ki, o insanlar sual versinlər ki, suallar qalmasın beynində. Çünki bu insanlara bu şəraiti bu günə qədər heç kim yaratmayıb.